Bir məsələ də var ki, onun sujetini gerib yerindəcə çəkdik biz. Deməli, qaynar xəttimizə gələn problemli şikayətlər əsasında. Vətəndaşlar illər öncə, 90-cı illərdə, 2000-ci illərdə 5 mərtəbəli binaların birinci mərtəbələrinin qarşısında bağlar, mənim nənəm gündə bağın qabağında birinci mərtəbədə yaşayır nənəm. Onların da həyətinin qarşısında bir artırması var. Artırma dediyim bağ sahəsidir də, balaca bir bağ olurdu. O vaxtlar ona yəni icazə verirdilər və orada bir qəbahət görmürdülər. İndi icra nümayəndələri gəlir onları sökür, o artırmaları və bağları. Tək bağı yox, həm də bəziləri orada artırma eləyib, eyvanı böyüdüb filan. İndi onu söküb uşaqlar üçün bir meydançamı qururlar, nə edirlər? Yoxsa elə söküb dağıdıb çıxır gedirlər? Yəni, önəmli olan odur ki, məsələn, o bağların bəziləri o qədər gözəldir. Çox gözəldir, bəli. Ağacları var, yaşıllığı var, insanlar da gəlir ətəyində oturur, kölgəsində dincəlir, meyvəsindən yiyir. Məsələ burasındadır ki, icra rəhbərliyi qeyd edir ki, bu artırmalar və bu bağlar qanunsuzdur. Sənədsizdir. Vaxtı ilə sənəd verilməyib və yaxud da düzgün sənəd verilməyib. İddiaları budur. Ona görə də bu iddia əsasında gəlib sökürlər və vətəndaşlar da bundan narazılar. Əvvəlcə deyir, cəmaat, əvvəlcə deyirlər ki, cəmaat burada illərlə xərc qoyub, müəyyən güzəran yaradıb özünə. Bunu bu şəkildə sökməyə, xəbər vermədən gəlib sökmək düzgün deyil. Daha ətraflı gəlin sujetə baxaq, vətəndaşların öz dillərindən eşidək şikayətlərini. Heç kimi xəbərdarlıq etmədən, cəmaat evində olmaya-olmaya başladı zaboru dağıtmağa. Birdən-birə gəldilər, şənbə günü, o qazını birinci çəkdilər. Bizim də xəbərimiz olmadan, həftənin 5-ci günü, keçən həftə, biz də görəmişiz, traktorla gəlib qapını sök. Belə yersizlik olar, belə iş olmaz, biz müsəlmanıq. Görüntülər paytaxtın Nizami rayonu Məmməd Səid Ordubadi küçəsi bir ünvanındandı. Uzun illərdir ki, 5 mərtəbəli yaşayış binasının birinci mərtəbəsində yaşayan sakinlərə məxsus bu ərazidə bağlar var. Hansı ki, sakinlər bu illər ərzində bura müxtəlif ağaclar əkiblər və buradan həyət kimi, bağ kimi istifadə ediblər. Amma son günlər buranın birdən-birə sökülməsi sakinləri narahat edib. 2 illər əvvəl hamının həyəti var burada. Gəldilər mənim paltar sərizim. Xanım yığışdırırsam, nə yığışdırım? Deyəm, ay oğlum, bu nə məsələdir? Xəkəbirsiz bizə bir şey ne deyədiniz ki, İşimizi görürüm, banka, nəyimiz var, həyətdən yığışsın. Qonşum evdə yox. Nə qədər çeyilib gəldi, naxani obrazım, hamısını söktü, heç yazıq evdə yox idi. Demək, oğlum, bir mənə kağız görsə, çıxarış kim sizə burada. Bizi göndəriblər icrazı. 20 ildir toxuna yoxdur burada. 20 ildir binanın qarşısında belə həyət var idi də? Vardır, hə. Birinci mərtəbdə yaşayan insanların, belə deyək, həyəti idi. Həyəti idi, burada həyətidir. İndi gəlib sökürlər. İndi sökürlər. Mən baxıram ki, 2 mənzil sökülüb, amma sizdə qalıb deyəsən. Yəni, sökəcələr bunda? Hamısını sökmək istəyirlər. 20 il əvvəl bunu dikəndə kimə demişdiniz, icazə almışdınız yoxsa? Almışdınız, əlbəttə. İcazəsiz yollar. Qardaş, bir dəyəm ismar vurmağa imkan vermirlər. İndi də deyirlər ki, qanunsuzdur. Qanunsuzdur. İndi deyirlər qanunsuzdur. Burada hamın bağı olubdur. Sadəcə əl gəzdirmişik, kim ağac əkib, kim ki. Həyətinə baxırdı. Bu 40 ildə heç kim gəlib demədi ki, buranı sökmək lazım. Birdən-birə bu bina, Arbita MTK burada peydə olandan sonra birdən-birə Famil müəllim özü şəxsə. Kimdir o? Arbita MTK müdürü. İcra ilə, Erju ilə birləşdilər. Heç kimə xəbərdar etmədən gəldi. Ərazini qısaldır. Ona sadəcə deyirik ki, qoyduğumuz, çəkdiyimiz əziyyətin pulunu ver. Çünki indiki dövrdə hamı bilir ki, heç kim bir dənə kubik pulsuz qoya bilməz. Kiməsə hörmət etməlisən ki, sən burada nəsə eləyəsən. O da onu çox gözəl bilir. Ona görə də öz başını alıb baş alıb gedir. Nə istəyir onu deyilir, fironluq edir. Özü də deyir ki, mənlik deyil, icra hakimiyyəti. Nə oldu icra hakimiyyəti indiyə kimi sökmədi, indi də başladı sökməyə. Nizami rayonu icra hakimiyyətindənsə deyirlər ki, sözü gedən ünvanda binanın birinci mərtəbələrinə artırmaların tikintisinə uzun illər öncə qurumun əvvəlki rəhbərliyi icazə verib. Hazırda isə qanunsuz olaraq zəbt olunmuş və çəpərlənmiş ərazilər sökülür. Bir müddət sonra isə aidiyyatı qurumların müvafiq rəyinə əsasən qəzalı və istismar müddətini bitirən yaşayış binalarının sökülərək yerində çox mərtəbəli binaların tikintisi nəzərdə tutulub. İndi bir iş var, iki məsələ. Bundan əvvəl mən kirayədə qaldığım mənzilin həyəti çox gözəl idi. Uşaqlar üçün belə gözəl isə görmürsən yəqin ki, sən bura taksi ilə gələndə. Bəli. Orada yaşlı qadınlar danışırdı ki,
Burada əvvəl hamının balaca-balaca bağları var idi. Uşaqlar oynamağa yer tapmırdılar. Sonra gəldilər, onlar qəşəng açdılar. Uşaqlar üçün futbol yeri. Gəncləndirdilər, daha qəşəng gələndilər. Yerləncəklər, nə bilim, sürüşmək üçün yerlər. Uşaqlar üçün mini park yaratdılar da, elə bil o binaların. Çox gözəldir. Çox gözəl, nə gözəl. Amma amma indi də sökə də bilərlər, nəsə yarada da bilərlər, hardansa başlamalıdırlar. Məsələn, 20 il görməyiblər, dəyməyiblər, o demək deyil ki, deyim, sənədsizdirsə, qanunsuzdursa, bir əncam çəkəcək. Yaxşı, amma bir xəbər vermək lazım. Elə gələn yerdə dağıt... Deyir adam heç evdə yox idi. Qabağına sürü get. Deyir, sakin heç evdə yox idi. Belə onun həyətini, onun orada bankaları var, nəyi var, insandır heç da. Bir bankası şey yoxdur. Məsələn deyirəm. 20 ildə oranı bağlayıb içində saxlayır. Nə ixtiyarla gedib oranı dağıdırsınız ki? Biri var ki, xəbərdarlıq eləyəsən, 5 dəfə məktub göndərəsən, 10 dəfə qapısını çalasan, açmasın, cavab verməsin, heç bir reaksiya verməsin. Bir də var duran yerdə ekskavatorun qabağına ver, sürü hamısını dağıt tök. Elə şey olur. Əlbəttə olmaz. Bəlkə özü söksə daha səliqəli sökəcək, o daşları nə bilim sonradan satacaq, nə yeyəcək, necə eləyəcək. Kim ixtiyar verir ki? Bir xəbərdarlıq eləyim də. İcradan deyiblər, yaxşı eləyiblər. İcra deməyin ki, get bu dəqiqə altın üstünə çevir oraları. Yəni, məsələ mübahisəlidir və biraz da vətəndaşları eşitmək, onları dinləmək lazımdır. Belə hər şeyi, necə deyim, oldu bitdiyə gətirmək lazım deyil. Bu insan faktoru var da burada. Əlbəttə, mənəvi tərəflər var biraz da. Elə əmr gəldi deyə, necə gəldi etmək olmaz, mən belə düşünürəm.